Bax, indi danışacağım bir hekayə sadece bir tarix parçası değil. Bu bir xalqın öz taleyinə sahip çıxmaq cəsarətidir. 1918, mayın 28'i. Bu sadece bir tarix parçası değil. Bu yüzyıllar boyu boynuna zəncir vurulmuş bir milletin mən varam deməsidir. Və bu sözün arxasında Məhəmməd Əmin Rəsulzadə durur. O sadece siyasetçi değil idi. O, düşüncəsiyle dövrünü qabaqlayan bir vizyon idi. Və tarixə sözlərini belə yazdı. Bir kere yükselen bayrağı bir daha inmez. Bu sadece bir şuar değil. Bu milletin gururunun simvoludur. 28 Mayda Azərbaycan Xalq Cumhuriyyəti quruldu. Müsəlman şərqinin ilk parlamentli demokratik respublika. Düşünün ki, Avropa hələ demokratiyanı axtarırdı, biz isə bunu yaşayırdıq. 28 may müstəqillik günümüzdür. Azərbaycan xalqını bu şanlı gün münasibətilə təbrik edirəm. Və unutma, bugün hər dalğalanan bayraqlarımızda, hər azad fikirdə sən demədən Məhəmməd Əmin Rəsulzadənin imzası var. Sağ olun. Tariximizi unutmayaq.